Ermənistanın baş naziri Nikol Paşinyan artıq öz komanda üzvlərinə də güvənmir. Bu barədə Ermənistanın Jogovurd qəzeti məlumat verib. Bildirilib ki, Təhlükəsizlik Xidmətinin əməkdaşları görüşlərdən əvvəl Hakim Mülki Müqavilə Partiyasının deputatlarının telefonlarını və ağıllı saatlarını yığırlar. Bu məlumatı erməni deputat Ovik Ağazaryan da təsdiqləyib. Deputat iddia edib ki, güya bu addım parlamentarilərin diqqətini yayınmaması üçün atılıb. Məlumata görə iyunun 10-da Nikol Paşinyan müdafiə naziri Surem Papikyanın oğlu Arşak Orduxanyanın toyunda iştirak edib. Başnazirin toyda iştirakından əvvəl isə təhlükəsizlik işçiləri təxminən 900 qonağı metal detektorları ilə yoxlayıb. Ermənistan mətbuatı bunun başnazirin təhlükəsizlik qayğılarından xəbər verdiyini iddia edir.